Oruç tutan şəxslər günün böyük hissəsi ac qalıb, daha sonra iki dəfə qidalandığı üçün bağırsaq və həzm sistemində dəyişikliklər olur. Balanssız bəslənmə maddələr mübadiləsinin sürətini azaldır. Bu səbəbdən orqanizmi birdən-birə yağlı və şirin qidalarla yükləmək olmaz. Mütəxəssislər də oruç tutan insanlara Ramazandan sonraki mərhələdə düzgün qidalanmağı məsləhət görür. Bəslənmə uzmanı Huma Qarabulutun oruç tutan insanlar üçün hazırladığı qızıl qaydaları təqdim edirik. 1. Günə sağlam bir səhər yeməyi ilə başlayın. Ramazan ayı boyunca yavaşlayan maddələr mübadiləsini sürətləndirmək üçün yumurta, pendir, qaynadılmış tərəvəz ilə günə başlaya bilərsiniz. Bundan əlavə yulaf, süd, meyvə, qoz ilə başlayan yüngül səhər yeməyi orqanizmə müsbət təsir göstərir. 2. Gün içərisində qəbul edəcəyiniz qidanın qan şəkərinizin normada saxlamasına diqqət edin. Meyvə, süd məhsulları və ya qoz fındıqla hazırlanmış balanslaşdırılmış qəlyanatlar Ramazanda yavaşlayan metabolizmanı sürətləndirməyə kömək edəcək. 3. Yağ və şəkər qəbulunu azaldın. Şəkərli şirniyyatlardansa süddən hazırlanmış qidalara üstünlük verin. Şirniyyat demək karbohidrat deməkdir. Bu da çox yüksək enerji istehlakıdır. Qəbul etdiyimiz şirniyyat məhsulları bədənimizdə yağ kimi toplanır, insulin mübadiləsini həmçinin qaraciyərə, mədə və bağırsaqlara ziyan verir. Bütün bunları nəzərə alaraq şirniyyat yemə vərdişini məhdudlaşdırmaqda fayda var. Ətli və ağır xəmir yeməklərindənsə tərəvəzlərdən hazırlanmış xörəklərlə qidalanmalıdır. Tərəvəzli yeməklər həzm sistemini rahatladır. Liflə zəngin qidalar da yavaşlayan maddələr mübadiləsinin sürətlənməsinə kömək edir. Bol xiyar, təzə və quru meyvələr, zeytun yağı ilə hazırlanan tərəvəzlər, şorbalar günlük lif qəbulunu tənzimləyir, bağırsaq və həzm sistemini rahatladır, qəbizliyin qarşısını alır. 4. Bol su için. Ramazan ayı boyunca su az istifadə edildiyi üçün orqanizmin su ehtiyacı artır. Hər saat bir stəkan su içərək maddələr mübadiləsini və bədənin su ehtiyacını normaya sala bilərsiniz. Gün ərzində 3 litr su içmək lazımdır. 5. İdman etməyi unutmayın. Ramazan ayı boyunca alınan kilolardan isə gündə 30 dəqiqə yürüş və idman hərəkətləri edərək xilas ola bilərsiniz. Və sonda bu kimi faydalı məlumatlardan xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olmağı unutmayın. Sağlıqla qalın.